Tamam əzizlərimiz. Mən Aytar Səfərova korona tutmuşam. Bildiyiniz kimi, yox, məni tutub COVID-19 gəlin belə deyək. Mən ondan qaçırdım, qaçırdım, baxırı da dedi, axşam üstəyir. Və artıq bugün müalicəmin ikinci günüdür, çünki dünərdən başladıq müalicəyə. Mən çox maraqlı bir müşahidə aparmışam ki, bu virus sanki insanı eşidir. Çox maraqlı bir şeydir. Sanki bir ney ki, biz belə ona baxırıq, balaca hüceyrələrdir, yox. Sanki bir canlı kimi insanın içində oturur və qulaq asır. Yəni, deyəcəksiniz, qız deyəsən, yox. Əslində nəyə görə? Təsəvvür edin ki, düşünürsən ki, əşi keçəcəksən. Artıq çəkiyir filan düzdür, ağırlaşmalar, fəsadlaşmalar, hələ deyirlər, belə deyək, çalğı toy bayram hələ qabaqdadır bir neçə gündən sonra, amma ümid varam ki, onda normal keçəcəm, atlayacam. Yəni, düşünürsən ki, əşi o qədər adam sağalıb keçəcəksən, nə qədər ətrafda filan, qədər adam xəstələnib sağalıb keçəcəksən. İnandırım seni, bu temperatur da özü üçün düşür, oturur der ki, 37-də yəni dayanır da, təsəvvür edeyim. 38-39-40-a qalxır temperatur, bunu demək istəyirəm. Və o zaman ki, düşünürsə, yox, temperaturum düşdü, yəni yeni bir güclə gələcək. Bəl 37 yarımı idi, yedi 37-də düşdü. Bəlkə də bir müddətdən sonra bir 39-a qalxdı. Və mən sizə inandırım ki, bir müddət keçəndən sonra qızdırma qalxır 39-a. Sadəcə oturub elə bil ki, səni oxuyur da bu virus. Çalışıram dostlaşım. Necə deyirlər hələ? İki həftə yol yoldaşıyıq. Xəstələnməyin. Xəstələnməyin. Çünki xüsusilə İmkanı az olan şəxslər, vətəndaşlar, əzizlərim, çox bağlı müalicədir. Bir dənə qan dərmanı səhər verdik, təsəvvür edin, adam başına gəlir 150 manat yaxın pul çıxır. Belə insanlar var ki, o 150 manatı qazanmaqdan ötürü və səhərdən axşama kimi yoluza bu pandemiyə dövründə nə qədər əziyyət çəkirlər. Çox-çox bağlı dərmanlar bağlı, amma bütün tanışlara. Çox gözəl insan, yəni axşam məsələ oturmuşdur. Gözləmədiyi zaman anda elə bir şəxslərdən, şəxslərdən zəng gəldi. Allah var eləsin hər birimizə. Heç vaxt dərmanlara, ağır xəstəliklərin müalicəsinə ehtiyacınız olmasın. Xəstələnməyəsiz, var olasınız. Və şükür Allaha, ümid varam ki, şey yaxşı olacaq. Yenə də sizinlə olacaq. Ölməyə getmirəm, bunu gözləməyim də, zarifat edirəm. Hər birinizə can sağlığınız ilə eşitləri, baxışdan çox danışa bilmirəm. Danışdıqca elə bir sinəm, belə-belə level-də Tetris-dəki kimi dolur elə bilməsə. Bye-bye.